Hörmətli izləyicilər, hal-hazırda biz Qəbələnin rayon mərkəzindən cənub-qərb istiqamətindəyik və bu istiqamətə doğru hərəkət eləyərək Mirzəbəyli kəndinin ərazisinə gəlib çıxmışıq. İstəyirik ki, bu dəfəki sorğunu bax elə bu kənddə keçirək və görək Mirzəbəylidə yaşayan sakinlər Qəbələ televiziyasının mikrofonuna nələr söyləmək istəyirlər, onlar hansı qayğılarla yaşayırlar, ümumiyyətlə necə yaşayırlar? Bax, bu suallara cavab almaq üçün Mirzəbəylidə sorğu keçiririk. Amil, baxıram ki, bazarlıq eləyib gəlirsiniz. Necə, bu qiymətlər razı saldı mı sizi, bahaçılıqdır, yoxsa necədir? Qiymət yenə həmişəki qiymətdir, yəni ki, belə pulu götürəndə yox, qiymətdə yenə bahaçılıq, yəni pul bir dəqiqə yoxdur, yəni heç kimdə, iş yeri yoxdur, yəni münasib iş yeri yoxdur, yaxşı maaş vermirlər, verilən maaş da ki, qanun eləmir. Burada əsas hansı təsərrüfat sahələri daha çox inkişaf edir, cəmaat nə ilə məşğul olur? Təsərrüfat ümumi maldarlıqdır, yəni belə əkin zadəkir cəmaat, belə öz yerləridir, ağızdan şükürlər, yəni belə şeylər başqa heç. Özünüz mal saxlayırsınız? Bəli. Onun yemi, ələfi, yəni bu baxımdan nəsə çətinliklər olur yoxsa? Olur, bəli, hə, olur. Mənim ot sahəm yox, yer, yəni ki, deyəm, otu oradan özüm biçəm gətirəm. Yəni məcbur hardansa alıram da, yemini, otunu alıb gətirirəm. Bir maşın otunu içə alırsınız? Bir maşını, bir dənə presin bir dənəsi 3 manat 50 qəpikdir. Yəni bir maşında ot gəl 100 dənə pres alası olsun 350-400 manat. Bir maşın otda qan eləmir, bir qışı, bir maldan ötürü ən aşağısı 150 dənə qədər pres alasan ki, qan eləsin. Neçə baş mal saxlayırsınız? Bir baş. Bəs örüş yerlərindən bağlı vəziyyət necə? Örüş yerləri valla indi var, yəni azdan küçdən var da, yəni hələ öz sahəsi də var, olmayan yerlər də var, yəni örüş sahələrində meşə zolaqları zatları var, yəni orada gedir yəni. Hər gün çətinlikdən olsun. İş yox. İşləyəmir, iş yox. Bax, sizcə bu yaşadığınız Mirzəbəyli kəndinin əsas problemi nədir? Əsas problem yoxdur da, bir insanların yaşamaqlar. Zəifdir da, iş yox. Hamı bekar qalmış. Siz bu işsizliklə əlaqədar harasa müraciət eləmişsiniz? Yox. Eşimə işlədiməmişəm. 3 dənə uşağım var, biri əskərdir. Biri oxuyur. Yəni eşitdir, belə çox çətin vəziyyət. Bəs gündəlik sərfiyyatınızı, xərclərinizi necə əldə edirsiniz? Hardan əldə edirsiniz? Pensiya. 110 manat pensiya. Vaxtlı vaxtında ala bilirsiniz, ya pensiya? Bəli, alır. Suvarmada hər hansı çətinliklə üzləşmirsiniz? Suvarmada belə ki, kəndə artsan lazım bir neçə yer. Yəni, hər yerdə yox, bulaqlar da quruyur, kənddəki bulaqlar. Bu qardaşın nəhayətində bulaqlar da qurudu, aşağıda bulaqlar qurudu. Səbəb nə olub bulağın qurulmasına? Nə bilim oldu. Yəni, kənddə onda neçə yerdə artizan var, yəni kəhriz var hal-hazırda? Artizan ardıca bir buradadır, aşağıda yox, elə buradan aşağı gedir. Tör. Yəni, əhali artizan kəhriz suyundan istifadə edir? Bəli, bəli. Həyəti şəhəri qalırlar. Oradan çıxarırlar. Biçin necə gedir? Sürdürə dayaq. Yəni bu nə biçindir? Yalnızca ot. Özünüz də yəqin ki, maldarlıqla məşğul olursunuz. Elə də özünüz çatırlar. Bax, gündəlik həyatınızda hansı çətinliklərdən, problemlərdən çəkilir? Sorğumuzun aşkar etdiyi məqamlar Mirzəbəyli kəndində sosial-iqtisadi problemlərin mövcudluğundan xəbər verir. Düşünürük ki, aidiyyəti olan orqan və təşkilatlar qaldırılan məsələlərin həlli istiqamətində səy göstərəcək.